Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bu günləri sizlərlə MHM Tədris Mərkəzinin təşkil etdiyi Mövzu Sınav 5-dən riyaziyyat suallarının izahına baxacağıq. Başlayaq birinci sualımızdan. Deməli, yuxarıdakı iki sətri tərə-tərə toplasam, olacaq 2x, y-lər gedəcək, minus 2z bərabərdir 10, x minus z bərabər 5, aşağıdakı isə x plus z bərabər 9. Tərəf-tərəf toplasam 2x bərabər 14, x bərabər 7. x 7 oldusa z-imiz olacaq 2. 7 ilə 2-li. Deməli, x 7-dirsə, ikinci sətirdə yerinə qoysam 7 plus y minus 2 bərabər deyir 6-ya. Y bərabər oldu 1-ə. Deməli, baxım hələ. Aha. Y bərabər oldu 1-ə. Deməli, 1-i z-x-imiz 7, y-imiz 1, z-imiz 2-dir. Bunların hansı neçə olacaq? 14 A bəndi. İndi isə keçək ikinci sualımıza. Bərabərsini həll edin. Kəsrin yuxarısı müsbət olduğu üçün, deməli, məxrəc olan müsbət olmalıdır ki, sıfırdan böyük olsun. X kvadratı minus 16, kiçikdir sıfırdan, mənfi 4, 4 arasıdır. Mənfi 4, 4 arası da, amma kökün altında x olduğu üçün x böyük bərabər sıfırdan. O zaman başlayacaq sıfırdan. Hara qədər? 4-ə qədər. B bəndi. Sonra keçək üçüncü sualımıza. X minus y, bunu olduğu kimi saxlayıram. Y minus z'i də olduğu kimi saxlayıram. Minus, kvadratın içində olduğu üçün x minus y'in yerini rahatlıqla dəyişə bilirəm. Burada isə ikincisində y minus z yazsam, qabağa mənfi çıxacaq, olacaq plus. Aşağıda isə x-i çıxatsam olacaq belə z minus x minus y-i çıxatsam olacaq z minus x. Bərabər yuxarıdan x minus y, y minus z-i çıxatsam qalacaq y minus z, üstə gəlinsin x minus y. Bölünsün aşağıdan z minus x-i çıxatsam qalacaq x minus y. X minus y-lərimiz gedəcək. Yuxarıda qaldı y minus z vurulsun. Buradan y-lər gedəcək x minus z. Aşağıda da z minus x. Bunlar bir-birini aparacaqlar. Qalacaq z minus y. Tərsinə çevriləcək. Olacaq z minus y c bəndi. Keçək 24-cü sualımıza. Daha doğrusu 4-cü sualımıza. Təlimçilər sistemindən x plus y plus z ifadəsinin qiymətini tapın deyir. Gəlin bunu hamısını tərəf-tərəfə toplayaq. Olacaq x kvadratı plus y kvadratı plus z'in kvadratı. Üstə gələk 2xy olur. 2y z plus 2xz bərabərdir 49'a. Bu özü x plus y plus z'in mötərəzə kvadratının açılışıdır. Bərabərdir 49'a. Kök alsam x plus y plus z bərabər olacaq 7-yə. Cavab C bəndi. Keçək 5-ci suala. X nəyə bərabərdir? X bərabərdir. Ki bunu hər tərəfini belə deyək də. Kök hatta x-a bölsəm nə baş verəcək? Hər tərəf kök hatta x-a bölsəm olacaq. Kök hatta x minus 10 bölək kök hatta x bərabərdir. Mənfi 1. Bu qalsın burada. X nəyə bərabərdir? 10 minus kök hatta x. Aparaq ikincidə yerinə qoyaq. 2 vurulsun. 10 minus kök hatta x. Üstə gələk 20 bölünsün. Kök altında x. 20 bölünsün kök altında x. İfadəsinin qiymətini tapın deyə bir sual deyir bizə. Aha, deməli nə eləyə bilərik burada biz? İfadəsinin qiymətini tapın deyir. Bunu açaq. 20 minus 2 kök altında x. Üstə gəlinsin 10 bölək kök altında, 20 bölək kök altında x. 20 minus 2-ni çıxardıram, qalır kök altında x minus 10 bölək kök altında x. Bunun qiyməti nəyə bərabərdir? Mənfi 1-ə bərabərdir. Buradan da olacaq 20 minus minus plus 2. Cavab neçə olacaq? 22 D bəndi. Deməli, 6-cı suala baxırıq. 2021, 22, 23, 24 plus 1. Deməli, bu tiplərdə nə edirik? Həmişə belə olur. 2021 bərabərdir bir A desəm. Kökün altında olacaq A, vuraq A plus 1, A plus 2, A plus 3, üstə gələk 1, minus A'nın kvadratı. Bundan bunu vuraq, bunları da vuraq belə. A ilə A plus 3-ü vursam A kvadratı plus 3A,
Digərində isə vursam olacaq a kvadratı plus 3a plus 2. Plus 1 minus a'nın kvadratı. A kvadratı plus 3a'ya bir t deyək. Olacaq belə. T vuraq. T plus 2. Üstə gələk 1. Minus hələ ki a kvadratı qalsın yerində. Görün nə olacaq. Bunu açsam t kvadratı plus 2t plus 1'dir. Minus a kvadratı. Bu nəyin kvadratıdır? T plus 1'in kvadratıdır. Kökdən getdi. Minus a kvadratı. T'nin yerine koyacağım a kvadratı plus 3a. A kvadratı plus 3a. Üstüne göre 1 minus a kvadratı. A kvadratı getdi. Qaldı 3a plus 1. A'mız neydi? 2021. 2021'i 3'a vuracağım üstüne 1. Olacak 6064 a bendi. 7. sual. İfadəsinin tam ədəd olduğu məlumcu x-in alabiləcəyi natural qiymətlərin sayını tapın. Deməli 50 faktorial 10'sa içində mütləq 6'ya bölünəcək də. 6'nın vuruqları 2 üstü x'dan 3 üstü x'dir. 2'nin sayı daha çoxdur da. Yəni məsələn 50 faktorialın içərisində bir var 1'dən 10'a qədər hasilləri yaz. 2'nin sayı görəsən daha çoxdur. 3'ün sayı daha azdır. 2'lərin sayı daha çox olur da təbii ki. Kiçik olan daha çox olur. Deməli nə oldu? 3 faktorial 3x 3 üstü x oldu. Bizə lazım 3 üstü x-i tapmaq. 50 faktorialın içərisində görə neçədən 3 yerləşir. Minimum neçədən yerləşə bilər? Yəni belə deyək də məsələn bu tam ədəd olması üçün tutaq ki x 1 olsa 50 faktorial bölü 6 tam ədəd olacaqmı? Bəli. Deməli x ən az 1 ola bilər. 2 ola bilər. Bəs ən çox neçə ola bilər? 50 faktorialın içində 3-ün sayını tapmaq üçün Legendre-dən istifadə edirəm. 50-ni 3-ə bölürəm 16, 16-nı 3-ə bölürəm 5, 5-i 3-ə bölürəm 1. Neçə dənə olacaq? 22 dənə oldu. Deməli 1-dən 22-yə qədər ədədlər ola bilər. Sayın soruşur. Neçə dənə ədəd olacaq? 22 dənə A bəndi. Keçək 8-ci sualımıza. Ardıcıl cüt ədədlər üçün. Ardıcıl cüt ədədlər deyir. Bir x-dir, y-dir, z-dir. Buna 2 n deyək, 2n plus 2 deyək, 2n plus 4 deyək. Deməli, gətirib indi burada yuxarıda olacaq x da x minus 2, y-də y minus 2, z-də z minus 2 bərabərdir. 9, 0, 9 dövrdə 3 deyil. Bunu necə yazırıq? 90-da 93 çıxar 9, 90-da 84. Bu da da neçəyə ixtisar getsələr? 6-ya ixtisar getsələr 15-də 14 qalır. 15-də 14. Gətirib yerinə yazar. X-in yerinə yazıram 2N. Yuxarıda olur 2N minus 2. Vıraq. Y-in yerinə yazıram 2N plus 2. Yuxarıda olur 2N plus 2-dən. Y-in yerinə yazdım. Çıxıram 2-nə olur 2N. Vıraq. Z-in yerinə yazıram 2N plus 4. 2N minus 2 olduğu üçün 2N plus 2 olacaq. Bunlar getdi. 2N də getdi. Bərabər 14 bölək 15. Bunlar da 2-yə ixtisar getsələr. Yuxarıda olacaq n minus 1. Aşağıda oldu n plus 2. Bərabərdir 14 bölək 15. Bunu çarpaz vırsam 15n minus 15 bərabər 14n plus 28. N bərabərdir 43. 43 apa birinə qoysam olacaq 86, 88, 90. Məndə nəyi soruşur? Bu üçünün cəmini soruşur. Bunların da cəmi eləyəcək 264 B bəndi. 9-cu sualımız. Deməli 16 işçimiz 16'dır. Eni 2 metr, uzunluğu 3 metr. Yəni sahəsi 6 olan gördüyü işinə qədər də 6 metr kvadrat xalçanı 9 saat işləyərək 6 günə. Zaman. 9 saat 6 gün. Neçə eləyir bu? 54 saat eləyir də bu. Eyni məhsulda qala çalışan 8 işçi, eni 3, uzunluğu 4 olan, yəni 12 metr kvadrat xalçanı, gündə 12 saat işləyərək neçə günə? X günə. Mən dərs sahında və yaxud da ki, testlərdə, əlavələrdə çox demişəm ki, iş harada varsa düz mütənasibdir. Düz mütənasiblər çarpaz vırılır. Deməli, belə olacaq buradan. 8 vıraq, 6 vıraq, 12 x, bərabər 16 vıraq, 12 vıraq, 54. 12-lər gedəcək. 8-dən getdi qaldı 2. Burada qalacaq 9. X bərabər 18. Cavab olacaq D bəndi.
Keçək 10-cu sualımıza. Kəsrin əsas xassəsinə istifadə edək. Bu elə bir bərabər olur bu kəsirlər. Sürətlərin cəmi məxrəzlərin cəmi. Məxrəzlərin cəmi edir x plus y plus z plus 3. Və sürətin cəmi nə olacaq? 2x, 2y, 2z plus 6. Bərabər oldu nəyə? 2-yə ilə bu ki, məxrəz, sürət məxrəzin ikimisi olduğu üçün 2-yə. Deməli, bütün kəsirlərin qiymətləri nəyə bərabər imiş? 2-yə bərabər imiş. Kəsirin xassəsini istifadə edək. Axırıncı kəsrimizi z minus y bölünsün, z plus y bərabərdir 2-yə yazsam, z minus y bərabərdir 2z plus 2y-ə. Buradan olacaq. Görüm hələ. Z minus y bərabərdir z plus 6 deyil, y deyil burada. Buna görə olacaq 12. Buradan da keçirsəm digər tərəfə y plus z bərabər olacaq mənfi 12-yə y bəndi. 11-ci sualımıza baxaq. Hərqi ədədlər üçün x, y, z böyükdür 0-dan verib. Sonra deyir ki, x, y bərabərdir mənfi 2 modul x-ə. İndi qulaq as deyirəm. Modul x necədir? Müsbətdir. Qabaqda mənfi olduğu üçün demək, ümumi işarə mənfi. X, y nə oldu? Mənfi. X, y mənfidirsə, deməli, z də mənfi olmalıdır ki, 0-dan böyük olsun. Artıq z-in mənfi olduğunu tapmışam. X, y də mənfidir. Sonra, y bölünsün z bərabərdir 3 y-ə. Bura necədir? Müsbət. Z necədir? Mənfi. Deməli, y-də mənfidir. Y mənfidirsə, mənfidir. Deməli, x-in normalda müsbət olmalıdır. Tapdım. İşarələrin hamısını tapdım artıq. Vəsiyyəm. İndi gəlin belə deyək də. X, y bərabərdir mənfi modulda x deyil. Modul x-i açıram. X-in işarəsi müsbət olduğu üçün olduğu kimi açılır. X-lar getdi. Y nəyə bərabər oldu? Mənfi 2-yə. Y-i tapmışam. Sonra y bölünsün z, y-in yerinə mənfi 2 qoysam, bərabərdir. 3 modulda mənfi 2 elədi müsbət 2, z bərabər oldu mənfi 3-də 1-ə. Sonra bizə verib ki, x plus y plus z, x minus y minus 3-də 1, bərabərdir 0-a, x bərabərdir 3-də 7-yə. X-i tapın deyir bizə, 3-də 7 olacaq c bəndi. 12. Deməli, əsaslar fərqli olduğu üçün, nə inəyəcəm? Gəl belə bir şey deyək. Qüvvətləri 0 götürsən, bərabər olar da bunlar. X nəyə bərabər olacaq? Mənfi 2-yə. 3y minus 0-a, y bərabər 3-də 1-ə. 3 minus 2z bərabərdir 0-a. Z bərabər 3 bölə 2. Mənfi 2 vıraq, 3-də 1 vıraq, 2-də 3. Dank, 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 dank. Cavab olacaq. Mənfi 1 getdi. Sonra baxaq 13-cü sualımıza. O, D, A, B. B, O tənböləndir. Bunu verib bizə ki, bu tənböləndir. Qalsın bu yan cibimizdə. Sonra A, O, B, O perpendikulyardır. C-dir. A, B, 4-dür. B, B, C, 10-dur. O, D-ni soruşur bizdən. Mən bunu belə uzadacağım. Niyə uzatdım? Çünki bu həm təm böləndi, həm də hündürlük olduğu üçün, deməli, həm də bərabərənin 3 bıcaq oldu bu. 4 isə bura nə olacaq? 4. Yerdə nə qaldı? 6. Bura necə nöqtədir? Orta nöqtədir. Medianda axı. Falis teoreminə görə bura orta nöqtədirsə, deməli, bu orta xəttə, paralel xəttlər də orta xəttə olduğu üçün, 6, 3, heç falisə ehtiyac olmadı da, bu orta nöqtə olduğu üçün 6 isə bura olacaq 3. OD-miz 3, A bəndi. Keçirəm 13-cü, 14-cü sualımıza. Aşağıdan x, y bərabərdir nəyə? 1-ə. 2-lər getdi, qaldı 1-ə. Yuxarıda ortaq məxrəc gətirsəm,
Asan bir sualdı. X, Y yukarıda olacak. Y plus 2 X beraber 3'e. X, Y 1 olduğu için Y plus 2 X neye beraber oldu? 3'e. Y neye beraberdi? 2 X minus 3'e. Apayıp Y'in yerine koysa X 0, 2 X minus 3 beraber 1'e. Burada olacak 2 X kvadratı minus 3 X minus 1 beraber değil 0'a. Görüm düz yazdım. 2x kvadratı minus 3x minus 1 beraber olduğu 0'a. Y plus 2x. Bir tane bakım görüm neyse sıfır yazmamışam. Buradan bir tane x, 2x kvadratı. Səhvin biri sen nədir? Buradan keçirdən də bunu 3 minus 2x olur. 3 minus 2x olur. Aparıb yuxarıda yerinə qoyanda bunun yerini 3 minus 2x olacaq belə. 3x minus 2x kvadratı. Çünki rahat bir şey alınmadı oradan. Bərabər 1'e 2x kvadratı minus 3x plus 1 bərabər 0. Buradan əmsalların cəmi 0 olduğu için bir kökümüz 1, bir kökümüz isə C bölü A 1 bölü 2 oldu. Bu x'in qiymətləridir. X'in qiymətləri. X'i 1 olduğu için x'in yerine 1 qoyanda y'de 1 olacaq. 2'də 1 qoyanda isə olacaq 2. Deməli köklərimiz oldu. Həllimiz oldu 1, 1. Digər isə 2'də 1 qoyanda isə oldu 2. Bu da baxaq görək hansı variantda var. Y variantında var. 15-ci sual. Uyğun tərəfləri paralel olan bucaqlardan biri 2x minus 40'dır. Digəri isə 80 minus x'dir. Uyğun tərəfləri paralel olacaqlar ya bərabərdirlər ya da cəmləri 0'a 180'ə bərabərdir. O zaman buradan olacaq 3x bərabər 120, x bərabərdir 40'a. Buradan isə olacaq x bərabərdir 140'a. Problem bilirsiniz nədir? Orada 80 minus x var ya bucaqlardan biri. 140'ı qoyanda mənfi 60 olur. Misal üçün problemi yoxdur. Biri 40'dır, biri 140'dır. Cəmlərin soruşur. Bunlar da eləyəcək neçə? 180. Eləyəcək camımız 180. Amma x'in yerine 140 qoyanda bucaq mənfi olurdu. Ona görə burada yani bir kiçik səhv gedmişdi. Amma belə misalın mənası aydındır. Yəni bir dəfə bərabər, bir dəfə də cəmlərin 180'ə bərabərləyəsən. Biri 40, biri 140 alındı. Cəmləri isə 180. Nəyə soruşur məndən burada? Fərqinin ala biləcəyi qiyməti soruşur. Hə? Fərqinin. Biri 140'dır, biri 40'dır. Fərq eləyəcək 100. A bəndi. X plus 1 bölü. Cəm bunun kvadratı yüksəldir. X kvadratı plus 1 bölü x kvadratı plus 2 bərabər 11. X kvadratı plus 1 bölü x kvadratı bərabər 9. Bu qalsın burada. Yuxarını parçalayıram. X kvadratı minus 1. X kvadrat x üstü 4 plus x kvadratı plus 1. Aşağıdan isə x kvadratını çıxardıram. Qalır x kvadratı minus 1. Dank, dank. Yuxarıdakını bölsəm x kvadratına olacaq. X kvadratı plus 1 plus 1 bölü x kvadratı. X kvadratı plus 1 bölü x kvadratın qiyməti 9 plus 1 cavab neçə olacaq? 10. Cavab C bəndi. Keçək 17-ci sualımıza. Durğun suda sürəti 12 olan qayıq çayın axını ilə 60 km, axına qarşı isə 45 km getdi. Axın ilə gedəndə yol bölünsün, sürətimiz olacaq 12 plus x. Çayın sürətini soruşur da məndən. Axına qarşı isə bu T1 oldu. Bu isə T2 oldu. Cəmləri 9'dur. X'in yerine burada 3 koysam. Yəni bizə konkret qiymət belə deyir. Bizə nəyə soruşur? Bunun soruşur da qiymətin soruşur. Çayın axma sürətini soruşur. X'in yerine 3 koysam burada 15, 4 olacaq. Burada 5 ödəyəcək. Deməli X nəyə bərabər olacaq? 3'ə. Çayın axma sürəti 3 getdi. 18. X'i verib bizə 199.997. Gə belə yazaq da. X kvadratı plus 6x plus 9 minus 9 bərabərdir. M vurulsun 10 üstü M minus K yazaq. Bu nə deməkdir? X plus 3'ün kvadratı minus 9 bərabərdir. M vuraq 10 üstü M minus K. X'in qiyməti 199.997'ni qoysam bu olacaq 200.000. 2 vuraq 10 üstü 5 olur da. Yəni onda kvadratı minus 9. Bunu da açsam olacaq 4 vuraq 10 üstü 10 minus 9. Bərabərdir n vuraq 10 üstü n minus k.
Burada M'in qiyməti nə oldu? 4. N'in qiyməti oldu 10. K'nın qiyməti isə oldu 9. Bunların hasili olacaq 360 Y bəndi. 30 19 daha doğrusu 19. Görək 19'dan nə deyir? Verilmiş şəkildə şəkili bura baxaq. Belə bir şəklimiz var bizim. Deməli bura belə deyək də bir bucaq bura beta deyək də biz alfa 3 alfa deyək. 3 alfa deyək. Paralel xəttləri görürsüz burada. Deməyəcəm də hansılardır. Mənə soruşur ki, alfanı beta ilə ifadə edin. Məsələn, elə bir ki, fi ilə deyək ilə ifadə edin. Bura alfadırsa, çarpazlığa görə bura alfadır, alfadır. Bura 3 alfadırsa, bura olacaq 180 çıxar 3 alfa. Paralel bucaq biri kordur, biri itidir. Bu 3 dənə bucağın cəmi, bunu belə yazaq da, fi üstə gələk 180 çıxar 3 alfa plus alfa bərabər 180 getdi. 2 alfa bərabərdir fi, alfa da bərabərdir fi bölək 2. O da cavab B bəndi. Keçək 20-ci sualımıza. Təmbələndə olarsa, deməli 2 təmbələ, onsa bunların cəmləri 180-dir. Paralel bucaqlarsa eyni adlı deyil, müxtəlif adlıdır. Biri kördür, biri itidir. O zaman bunların cəmləri olur 180, təmbələlər arasındakı bucaq olacaq neçə dərəcə? 90 dərəcə. Şifahi bir sualdır. 21-ci suala baxaq. Ha, bu maraqlı qəşəng sual idi. 18 olarsa x plus y plus z ifadəsinin ala biləcəyi tam qiymətlərin sayını tapın deyir. Görün nə edəcəm mən. Bu modulun içərisində x plus y plus z deyil, bərabər deyir. Bərabərdir. Yazıram necə? X-in əvəzinə yazıram x minus 7. Üstə görə y plus 4 plus z plus 3. Onsa 4, 3, mənfi 7 gedir də. Qalıq x plus y plus z. Niyə müəllimim indi belə yazdı? Çünki birinci tərəfə bax, x minus 7, y plus 4, z minus 3-dür. Belə bir ifadə aldım. Deməli, elə bir ki, bu kiçik bərabər olur nədən? Ayrı-ayrı modulların cəmindən. X minus 7, y plus 4, üstə gələk z plus 3-dən. Bu, deməli, bunun qiyməti 18-dir. Bu modulun qiyməti 0-dan böyük olmalıdır. Kiçik bərabər olmalıdır 18-dən. Neçə dənə qiymət ala bilər? 0-dan 18-ə qədər 19 dənə qiymət ala bilər. Tam qiymətlərin sayı 19 dənədir. Keçirik indi 22-ci sualımıza. Hal-hazırda saat 12:00-dur. Saat 12:00-dur. Burada saat neçədir? 1, 2, 3. Bu formada gedir. Deməli, neçə dəqiqədən sonra saatin saat əqrəbi ilə dəqiqə əqrəbi ikinci dəfə 85 dərəcə yaradarlar. Birinci dəfə tutaq ki, deyək ki, 85 dərəcəni harada yaradacaqlar? Burada yaradacaqlar. Elə bir 1-ə işləmiş. İkinci dəfə nə vaxt yaradacaqlar? 1-ə qalmış yaradacaqlar. Düzdürmü? Buradakı bucaq get-get elə bir ki, məsələn, buradan başlayıb, böyüyə-böyüyə gəlir, bu formada olur. Normalda bu bucaq 180-dən böyük olanda 360-dan çıxıb elə bir alıblar, 85-i alıblar. 85 dərəcədir. Görək o zaman bu bucaq neçə dərəcədir? 360-dan 85-i çıxsam, 275 dərəcə. Deməli, bizə lazım olan bucağımız elə bir 275 dərəcədir. Saat neçədir? 1-ə işləmişi yazıram 00x. 00x, 1-ə qalmış da belə deyək. Düsturumuz belədir. 11D-60S bölünsün 2. Bərabər olmalıdır 275 dərəcəyə. Birinci dəfə 85-dir. İkinci dəfə yaratdığı bucaq isə 275 dərəcə olur. İndi 11 dəqiqəmiz x-dir, saatimiz 0-dır, bölək 2 bərabərdir 275-ə, x bərabərdir 50-yə. Və salam. Rahat bir sual. 23 maraqlı bir sualdır. A plus B üstə gəlinsin AB. AB ilə A plus B-dən A-nı çıxatsam qalır B plus 1. Yerdə nə qaldı? Bir dənə qaldı B.
Bir tane plus 1 əlavə edirəm. Bərabər də 15 ilisi olsun 16. Hər tərəfə bir tane 1 əlavə elədim. Niyə? Çünki buradan da b plus 1-i çıxardacağım. Qalacaq a plus 1 bərabər 16-ya. Birincisini yazdıq. İkincisi b plus c. Üstə gələk bc bərabər 24 deyil. Bundan çıxartsam b-ni qalır c plus 1. Yerdə qaldı c. Bir tane de 1 əlavə eləsəm olacaq 25. Sağ tərəfdə də oldu 25. C plus 1'i çıxardıram. Yerdə qalır B plus 1. O da beraber 25'e. Aşağıdakında ise A plus C üçüncüsünde A plus C A C değil. Yine A'nı çıxardıram C plus 1. Bir tane de C'ye 1 əlavə edirəm. Beraber 36. C plus 1'i çıxardıram. Qalır A plus 1. Beraber 36'ya. Hansıları oldu? 3 tanesi oldu. B plus 1. A plus 1. B plus 1. Beraber 16. İkincisinde yazmışıq ki B plus 1 C plus 1 25. Üçüncüsünde almışam A plus 1 C plus 1 beraber 36. Bunlar müsbət ədədlərdir. Bunlar bir-birinə vursam hamısının kvadratı olur. A plus 1'in kvadratı, B plus 1'in kvadratı, C plus 1'in kvadratı beraberdir 16, 25, 36. Ne diyeceğim? Bunlardan kök alacağım. A plus 1, B plus 1, C plus 1 beraberdir 4 vuraq, 5 vuraq, 4 vuraq, 5 vuraq, 6. İndi, mənə lazımdır ayrı-ayrı tapmaq. Məsələn, biz B plus 1 ilə C plus 1'in yerine 25'i qoysam, A plus 1 nəyə bərabər olacaq? 4 vuraq, 5 vuraq, 6 bölə 25. Bu da olacaq 24 bölə 5. Çarpaz 5'i vursam olacaq 5A plus 5 beraber 24. 5A beraber oldu 19'a. Elə misalda da məndən neyi soruşur? 5A plus 3, B plus 2, C. 5A'nı tapdım 19'du. Qalsın burada. İndi. Sonra. B plus 1 ilə A plus 1 ilə B plus 1'in qiyməti 16'dırsa. 16'dırsa. C plus 1 beraber olacaq 4 vuraq 5 vuraq 6 bölünsün 16. 4. 2 ixtisar etsə 15 bölə 2. Çarpaz vırsam 2C plus 2 15'e. 2C bərabər oldu 13'e. 2C'ni də tapdım. Ən nəhayət. Axırıncı da A plus 1 ilə C plus 1'in yerine 36 yazsam. B plus 1 bərabərdir 4 vıraq 5 vıraq 6 bölək 36. 6. Bu da olacaq 10 bölək 3. Çarpaz vırsam 3B plus 3 10'a. 3B bərabər olacaq 7'ye. Vəssalam. 5A 19. Sonra 3B deyir 7. 2C deyir 13. Bunlar olacaq 20, 30, 9. Cavab Y bəndi. Qəşəng. Sonra keçək 24-cü sualımıza. Fikir verək. 2'de 1 plus 3'de 2 plus 4'de filan verilib. Hamısı bir cəmdir. Məsələn, 2'de 1 qalsın yerinde. Üstəcəli. Yuxarıda 1 ile 2'nin cəmidir. Onu necə yazırlar? Elə bil ki, 1 ile 2'nin cəmi belə yazırlar. 2 vuraq 3 bölə 2. Cəm düsturu belə də 1, 2, 3 nöqtə nöqtə deyil. M vuraq M plus 1 bölü 2'ye əsasən yazdım. Elə bil 2 ile qurtardısa 2 vuraq 3 bölə 2 bölünsün 3'dür. Sonra yuxarıda 1, 2, 3, 4'de 1, 2, 3 ise olacaq 3 vuraq 4 bölə 2. Nöqtələr axıncısı olacaq 40'da 39 vuraq 40 bölə 2. Buradan 3'ler getdi, 2'ler getdi, qaldı 2'de 1 plus. Cəbeliyyə də bu olsun 2'de 2. Buradan 4'ler gedir, qalır 2'de 3. 40'lar gedir, qalır 2. Axıncı nöqtələr qalır 2'de 39. Və salam, hamısının məxrəci 2'dir. Yuxarıda 1'den 39'a qədər ədədlərin cəmdisi 39 vuraq 40 bölə 2. 390. Beşinci sualımıza baxırındı. 25x kvadratı minus 20x kubu plus 24x kvadratı. Cəbeliyyədə 5x minus 2 beraber kökaltı 5 deyil. Bunun kvadratı yüksəldi. 25x kvadratı minus 20x plus 4 beraber 5'e. Yani bu da beraber olacak 1'e. Keçdim beraber olur 1'e. Cəbeliyyə de plus 4 beraber de hala ki 5 yazar bunu. Onsa 1 görür işte buradan.
Ha, indi buradan 25x kvadratı minus 22x deyil. Birincidən o 25x 4. Buradan x kvadratını çıxardıram çölən. Qalır burada 25x kvadratı minus 22x plus 24x kvadratı minus 22x plus 14. Hələ ki, burakı belə yazaq. Bunun qiyməti nəyə bərabərdir? 1'e bərabər olduğu üçün burada olur x kvadratı. Oldu yenə 25x kvadratı minus 22x plus 14. Bunun qiyməti 1'e bərabər olduğu üçün cavab neçə olacaq? 15 oldu. İfadəsinin ən kiçik qiymətini tapın. 2a kvadratını yazıram a kvadratı. Minus 2ab var. Plus bir dənə b kvadratı yazıram. Bir dənə a kvadratımız qalmışdı. Minus 6ac yazıram. Plus 9c kvadratı yazmalıyam. İndi plus 5b kvadratından b kvadratı götürmüşdüm. Qalıb 4b kvadratı. Minus 4bc. Bir dənə də c kvadratımız yerdə qalıb. Plus 12. Bu nəyin kvadratıdır? A minus b'nin kvadratı. A minus 3c'nin kvadratı. 2b minus c'nin kvadratı. Üstə gələk 12. Kvadrat olduğu üçün hamısı 0'a. Cavab nə olacaq? 12. Keçək 27-ci sualımıza. A, B, C bir-birindən fərqli sadə ədədlərdir. Ədədinin cüt natural bölənlərinin sayı 60'dır. Deməli, qüvvətlərdən biri azalmalıdır. İndi hansı cüt o deməkdir ki, 2'ye bölüblər də. A kvadratı, B üstü 5, C üstü 4 deyil bu. Bunu 2'ye bölüblər. İndi bunun, deməli, 2'ye böləndə bunlardan biri mütləq elə bir ki, əsası 2 olmalıdır. İndi bilmirəm hansıdır. Tutaq ki, birinci 2 üstündə 2 olsa, azalacaq olacaq elə bir ki, A üstü 1, B qüvvətin 1 dənədir bunun qüvvəti. Azalır B üstü 5, C üstü 4. Bunun natural bölənlərin sayı 2 vuraq, 6 vuraq, 5 edir 60. Deməli, elə buymuş da, natural bölənlərin sayı deyir 60'dır. Deməli, belə çıxır ki, bu 2-nin qüvvətidir. İndi misalımız beləymiş. 2 üstü 2, B üstü 5, C üstü 4-dir. Cüt natural bölənlərin sayı verib 60'dır. Həqiqətən də cüt, bunu 2-yə bölsəm, olur belə 2 üstü 1, B üstü 5, C üstü 4 deyil. 2 vuraq, 6 vuraq, 5, 60 dənədir. Görək nə istəyir məndən? A üstü 3, yəni A'nın yerində 2 qoymuşdur. 2 üstü 3, B'nin kvadratı, C üstü 7'nin tək bölənləri. Tək deyəndə cüt tutuluyursam, qalanların qüvvətlərinin üstünə bir gəlib bir-birinə vursam, 24. Deməli, oldu 24. Keçək 28-ci sualımıza. X kvadratı plus verilib, kökləri mn olarsa. Köklərimiz mn isə, kökləri cəmimiz m plus m bərabərdir, m minus 2-yə, m bərabər oldu mənfi 2-yə. Kökləri hasilimiz m vuraq m bərabər, 2n minus m deyil. N-i yerinə mənfi 2 qoysam, mənfi 2n bərabərdir, mənfi 4 minus m-ə, m bərabər 4-ə. Mənfi 2, 4. Yerinə qoysam, m-in kvadratı 16 minus 2 olacaq 14. Bu, bəsit sual idi. Baxaq indi 29-cu sualımıza. Boş bir oğuzu birinci boru təkliyi ilə 4 saata, ikinci boru isə 12 saata boşaldıq. Hovuz boş olduğu halda hər iki boru eyni anda açılıb. 18 saatdan sonra hovuzun 28 metr kub su daşarsa. Ya belə deyək, biri 4 saata doldurur, biri 12 saata boşaldıq. Görək, bunlar ikisi bir yerdə neçə saata dolduracaqlar? Bərabər 1 bölü x deyil. 12-də olacaq 2 bərabər 1 bölü x. X bərabər 6 saata doldururlar. Deyir, hovuz 18 saat işləsə. Krantlar 18 saat işləsə. Normalda bizə neçə saat işləməli idilər? 6 saat bizə bəsdir. Deməli, 12 saat artıq işləyiblər. Artıq. Artıq işlədiyi üçün 28 metr kub su daşıb. Deməli, 12 saata 28 metr kub su daşıb. Hovuzun tutumu. Hovuza nə qədər lazım idi? 6 saat. Bu da bunun yarısı olduğu üçün olacaq 14 metrin kubu. Debəndi. Otuzuncu sual. Şəkli çəkək. F Y B D C, A. A, B, C'dir. A, D təm böləndir. Okey. Təm bölən qoyduq buran. A, D perpendikulyardır B, C'yə. Aha.
Deməli bu 3 bıçaq beləcə bərabər yanlı 3 bıçaqdır. BY-miz 4-dür. AB-miz 10-dur. O zaman burada 10 olacaq. AF bölünsün FD-ni soruşur bizdən. AF bölünsün AD-ni, ümumi uzunluğu soruşur bizdən. Dikkat edelim qulaq asaq. Burada nədir? Orta nöqtədir. Buradan bir paralel xətt çəksəm, bax belə deyək də, AB-yə paralel bir xətt çəksəm, orta nöqtə olduğu üçün 4 isə bura olacaq 2. Burada bir qum saatı yaratdıq biz. Və ya türklər buna kelebeç deyirlər. Fikir verin. Bunlar 2-nin 6, bir nisbətləri 3 olduğu üçün bura 3A, bura A olacaq. Və salam, AF-mizin uzunluğu 3A, AD-mizin uzunluğu 4A, cavab olacaq 4-də 3. B bəndi. Qəşəng sual idi. 31-ci sual. Baxaq 31-ci sualımıza, görək nə deyir. Sual belədir. 80 kg 40% şəkər məhluluna müəyyən miqdar götürüb, yerinə həmin miqdarda su əlavə etdilər. Yeni alınan məhlulun 35%-li olduğu məlumdursa, deməli, əvvəl 80 kg idi, 40% idi. Bunun içində nə qədər şəkər var idi? 32 kg şəkər var idi. Yenə 80 kg-dır, çünki götürüb yerinə su töküblər. Bu səfər 35%-lidir. 80-in 35%-i 80 vuraq 35 bölək 100 eləyir 28. 28 kg. Deməli, burada nə qədərsə götürüblər. Şəkərimiz nə qədər azalıb? 4 azalıb. Deyir ki, ilkin məhluldan neçə kg məhlul götürdüyünü tapın, deyir. Neçə faizli məhlul idi? Deməli, elə bir ki, müəyyən qədər bundan götürüb, 80-dən müəyyən qədər götürüblər. 80-dən götürdülər müəyyən qədər nə qədərdir? X qədər götürüblər. Bunun nə qədəri? Əvvəlcə 32 şəkərimiz var idi. Bizim indi olub 28 şəkərimiz. 4 kg götürüblər. 4 kg neçə faizli məhluldur? Elə bir x kg götürüblər. Bunun 40%-li məhlul olduğu üçün 40%-i bunun nə qədərdir? Bax, 40%-i yazırıq ki, buradan 4 kg-da, düzdür mü buradan? Buradan 0-ın 1 gedəcək 4, x bərabərdir 10 kg. Deməli, nə qədər məhlul götürüblər? 10 kg məhlul götürüblər. 10 kg məhlulun 40%-i həqiqətən də 4 kg neyniyir? Orada şəkərdir. 32. X1 və X2 köklərici X1 yerinə qoysam olacaq X1-in kvadratı minus 3X1 minus 7 bərabərdir 0-a. Buradan da keçirsəm bərabərdir 7 oldu. 6 bölünsün. X1-in kvadratı minus 3X1-in yerinə qoyuram 7 minus 5. Bu oldu neçə? 3. Deməli, yeni bir tənliyi aldıq. Bunun kökü oldu 3. Köklərindən biri oldu 3. Digər kökü isə 36 bölünsün X1 plus X2-nin kvadratı. X1 plus X2-miz nəyə bərabərdir? 3-ə. Bunu kvadrata yüksətsəm, x1-in kvadratı plus 2x1, x2 plus x1, x2 plus x2-nin kvadratı bərabər 9-a. x1, x2-miz mənfi 7 olduğu üçün x1 kvadratı plus x2-nin kvadratı bərabərdir. Mənfi 14, 23. 23. O da olacaq 36 bölünsün 23 minus 5 eləyəcək 2. Köklərimizdən 1 oldu 3, 1 oldu 2. İndi kvadrat tənliyi qursam, x kvadratı kökləri cəmimiz 5 eləyəcək. Kökləri hasilimiz 6 elədi. Belə bir kvadrat tənliyimiz olmalıdır. X kvadratı minus 5x plus 6. B bəndi. İndi isə baxırıq 33-cü sualımıza. Çox hədisi verilmişdir. PX çox hədisinin x plus 5-ə bölünməsindən alınan qalıq 5-dir. X plus 5-ə bölünmə deyirsə, x plus 5 bərabər 0, x bərabər mənfi 5. Deməli, belə çıxır ki, P mənfi 5-in qiyməti bərabər deyir 5-ə. Sonra deyir, x minus 9-a bölünmü, x bərabər 9, p 9 bərabər oldu 17 olarsa, k-nın qiymətini tapın deyir. İndi və salam, mənfi 5 almaq üçün bizə verir px plus 2 bərabərdir mx üstü 9 plus nx üstü 5 plus 2x kvadratı plus k. Mənfi 5 almaq üçün x plus nə qoymaq lazımdır? Mənfi 7. Olacaq mənfi 7-in qoysa mənfi 5. N vıraq mənfi 7-nin üstündə 9, üstə gərək N vıraq mənfi 7-nin üstündə 5, üstə gərək mənfi 7-ni qoysam olacaq 98 plus K. Bir dəfə də
9'u koymak, 9 almak için P9'da axı burada. Yine 7 koymalıyam ki 9 alınsın. 7 koysam olacak P9 beraber deyip. En vurak 7 üstünde 9. Vurak en vurak 7 üstü 9. Plus yine 98. Plus K'ya. Bir defa P mənfi 5 beraber kıymeti neye beraber idi? 5'e. Bir defa da P9 beraberdir 17'ye. Tərəf tərəfə toplasam bunları. Bunlar gidəcək. Olacaq 196 plus 2K bərabərdir 22'ye. 2K bərabərdir mənfi 174'e. K bərabər mənfi 87'ye. Otuz dördüncü sualımıza baxaq. Kəsrinin məxrəcini irrasionallıqdan azad edin deyir. Neyin yerəm burada? 2 bölünsün 1 minus ki aşağında yuxarıda kökdə 2'ye vıraq. Kökdə 2'ye vırsam görəsən nə olacaq? Olacaq 4 minus 2 kökdə 3. Bu da hazır kökdə 3 minus 1'in kvadratıdır da. Olacaq belə. 2 kökdə 2 kökdə 2 minus kökdə 3 minus 1 açanda olacaq plus 1. Belə bir şey tapdım. Bunu yazıram 2 kökdə 2 2 kökdə 2 aşağıda yazıram kökdə 2 plus 1 minus kökdə 3. Bir de yazıram kökdə 2 plus 1 plus kökdə 3. Yuxarını da vuracağım. Kökdə 2 plus 1 plus kökdə 3. Dank dank. İndi aşağıda olacaq kökdə 2 plus 1'in kvadratı. Yuxarıda olacaq 2 kökdə 2 vuraq. Kökdə 2 plus 1 plus kökdə 3. Aşağıdakı bizə verəcək 3 plus 2 kökdə 2. 3 də gedəcək. Yuxarıda qaldı 2 kökdə 2 vuraq. Kökdə 2 plus 1 plus kökdə 3. Aşağıda olacaq 2, 3 plus 2 kökdə 2 minus 3. 3 də getdi 2 kökdə 2 yuxarıya gedəcək. Qalacaq kökdə 2 plus kökdə 3 plus 1. Nə olacaq? Y bəndi. 35-ci sualımız. Qəşəng maraqlı bir sualdır bu. İzaha baxaq bunun. Belə bir şəkildir. Bura x-dir. Şəkildə verib ki bizə BCP BC P A. 2 dənə BAP-yə, BAP, BCP o zaman belə çıxıcı 40-dır. BAP-miz o zaman olacaq 20. 20. Sonra deyib PAC ilə 30, 30. Olarsa mənə nə istəyir buradan? Və salam. Tapmağımızı istəyir bizim buradan. Deməli bura neçə dərəcədir? 120. Bura isə eləyir neçə? 70, 100, 120. Cəm qalır neçə burada? 60. Fikir verin. Bura 60'dır. Bura isə 120'dir. Buna bir çevrə çəksəm. Həqiqətən də çevrədə daxilə sökənmiş bucaq, çəkilmiş bucaq, mərkəzi bucağın yarısı oldu. 60 oldu mu bura? Opş 60 oldu mu? Oldu. İndi qulaq as mənə. Bura neçə dərəcədir? 120. Burada radiuslardır mı? Həqiqətən de radiuslar olduğu için 30-30'dur. Radiuslar. O zaman bu da radiuslar, bu da radiuslar. 40 ise burada neçə olacak? 40. 20 ise burada 20. Həqiqətən de 40'dan 20'in cəmi edir 60. Deməli x'in yerində oldu 40. Bir şey sol idi. 36. İfadəsi tam ədəd olması için elin tam ədədini ala biləcək qiymətlərinin cəmi tapın. Bunu hazır qaydasını izah eləmişəm mən sizə. Neyini qeyim burada? N kvadratı minus n minus 246 bölünsünce n plus 2 yazaq. N dəfə düşsə n kvadratı plus 2n bu olacaq minus 3n minus 246 minus 3 yazsam mənfi 3n minus 6 o da olacaq mənfi 240. Deməli olacaq n minus 3 üstə minus 240 bölünsün n plus 2. Və salam. Bu tip aldığımı 240'ın tam bölən sayını məxrəci sıfıra çevirən qiymətə vırıq. Tam bölənlərin cəmin soruşursa. İzahı birinci dərsdə izah eləmişəm bunu. 240'ın tam bölənlərinin sayını tapaq. 240 nəyə bərabərdir? 2 üstü 4
3 üstü 1, 5 üstü 1. 5 bıraq, 2 bıraq, 2. 20 dənənin natural böləndi. 20-ni 2-yə vuranda 40 tam böləndi. Məxrəci sıfıra çevirən qiymətimiz m bərabər mənfi 2-dir. Mənfi 2-ni həmin o 40-a vursam eləyəcək. Mənfi 80 A bəndi. Keçək 37-ci sualımıza. 5 rəqəmlə dedin 45-ə bölünməsindən alınan qalıq 12 olarsa. 45-ə bölünmə əlaməti necədir? 45-ə bölünmə əlaməti belədir ki, 5-ə və 9-a bölünmə. Qalığın 12 qalması üçün deməli bunu 5-ə böləndə 2 qalıq 2 qalacaq. Deməli həmin verdiyimiz ədəd qalığı 2 qalmalıdır. 9-a böləndə də 12 bölünsün 9, 1 qalıq qalacaq 3. Deməli belə çıxır ki, 7, 2, A, 4, B ədədini 5-ə böləndə qalıqda 2 qalmalıdır. 9-a böləndə qalıqda 3 qalmalıdır. 5-ə böləndə qalıqda 2 qalsa, sonu ya 2-dir bunun ya da 7-dir. Birinci 2 olan versiyaya baxaq. Bunun rəqəmləri cəmi neçədir? Bunun rəqəmləri cəmi 9, 11, 15 plus A'dır. 9-a böləndə qalığın 3 qalması üçün məcburam bu 21 olsun da. Bura 6 qoymalıyam ki 21 olsun. Bir versiya 6. İkinci versiya 7, 2, A, 4 dedi 7 olsun. Bunu eləyəcək 14, 18, 20. 20. Məcburam burada 1 qoyam ki 21 olsun ki 9-a böləndə qalıqda 3 qalsın. Deməli A 6 ola bilər, 1 ola bilər. Bunların cəmin soruşu eləyəcək 7. 38. A parametrinin hansı ən kiçik qiymətində tənliyinin 2 müxtəlif kökü var deyir. 2 müxtəlif kökün olmaq üçün bu tiplərdə necə bir qayda var? Deməli belə bir şey var da. X-ə mod x-ə bir t deyək. Burada olacaq t kvadratı minus 6 t plus 6 minus 2 a. Bərabər də 0. Bunun 2 dənə kökü olur. T1, T2. Ya bunlar bir-birinə bərabər olmalıdırlar ki, burada qoyanda 2 dənə həll alınsın. Məsələn, elə bil ki, 5. Burada da qoyanda olacaq 5 ilə mənfi 5. 2 dənə həll alınacaq. İkisi də bərabər olması üçün diskriminat bərabər 0. Və ya T1 müsbət, T2 isə mənfi olmalıdır. Bir kökü müsbət, bir kökü mənfi olmalıdır ki, mənfini qoyanda kökümüz olmayacaq, müsbəti qoyanda isə 2 dənə kök alınacaq. Deməli, belə çıxır, biri müsbət, biri mənfi olsa 6-2a. Olmalıdır kiçik 0, 2a böyükdür 6, a böyükdür 3-dən. Bu şərt olanda olar. Bir dəfə diskriminat 0 olsa olacaq belə. 36 minus 4 vura 6 minus 2a bərabər 0-a. 6 minus 2a bərabər 9-a. 2a bərabərdir mənfi 3-a. A bərabərdir mənfi 1 tam onda 5 aldım. Deməli, burada a-nın ən kiçik qiyməti 4-dür. Özü tam demir, heç burada bilmirik nədir. 3 tam onda 1 demir nədir. Amma burada konkret tapmışam ki, nədir? Ən kiçik qiymətimiz mənfi 1,5 olanda olur. 39-cu sualımız. M-in hansı qiymətində bərabərsizliyi X-in istənilən həqiqi qiymətində doğru olar deyir. Deməli, baxırıq ki, məxrəcimiz müsbətdir. Deməli, qaldı sürətimiz. Sürətimiz 4 minus M vurulsun X kvadratı minus kök altında 20. 20 x minus m nə olmalıdır? Kiçikli 0 olmalıdır. Bunun kiçikli 0 olmağı üçün 4 minus m a-mız deyə bir a-nın yerini deyən 0-dan kiçik olmalıdır. Bir də diskriminatımız 0-dan kiçik olmalıdır. Diskriminatımız olacaq 20 minus 4 mənfi m olduğu üçün m vuraq 4 minus m kiçikli 0 olmalıdır. Bunu yazıram 20 plus 16 m minus 4 m-in kvadratı kiçikli 0. M-in kvadratı mənfi 4-ə bölsəm, minus 4-m, minus 5, böyükdür 0-dan. Bunun kökləri mənfi 1-dən 5, müsbət mənfi müsbət. Burada da M böyükdür 4-dən. 4-dən böyük olan bir dənə budur. Deməli, olacaq belə çıxır ki, 5-dən müsbət sonsuzluğa. Cavab A bəndi. 60-cı, daha doğrusu 60-da 40-cı, 60 sual ümumidir. 40-cı sualımız. Şəkildə verilmiş belə bir şəkilimiz var bizim. A, B, C, D, N, M. A, B-ni verib bizə kök adda 15-dir. C, D-ni verib bizə kök adda 21-dir.
Bu qövslərin cəmi M ilə N-in cəmi 180 dərəcədir. Mənə deyir ki, olarsa bu çevrənin uzunluğunu tapmağımızı istəyir bizdən. Neyniyə bilərəm mən burada? Daha doğrusu bilmiyorum işte belə çəkək bunu. Gör mən nə edəcəm. Buna bir R deyəcəm. Bu da R olsun. Burada R'dir. Burada R'dir. Buna bir alfa desəm bu 180 çıxar alfadır. İki dəfə kosinusları tətbiq edeyim. Bir dəfə yuxarıdakı üçün olacaq. 15 bərabərdir. R kvadratı pi rus. R kvadratı minus. 2 vuraq R vuraq R. Kosinus alfa. Bir dəfə də 21 bərabərdir. R kvadratı pi rus. R kvadratı pi rus. 2 R R. 180 minus olduğu için belə yazdım. Tərəflərə toplasam 4 R'in kvadratı bərabərdir 36. R kvadratı bərabərdir 9. R bərabər 3. Gör, nə gözəl alındı. R 3 isə çevrənin uzunluğu olacaq 6 pi. Və salam. Bu qədər. Sağ olun, salamat qalın. Növbəti izahlarda görüşənə dək.